أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين وهو خير ناصر ومعين. ثم الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد ابن عبد الله. صلى الله عليه وعلى آله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم يوم الدين. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت في فنائك. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار. ولا جعله الله آخر الأهل مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. Mən bilən gecə siz əzizlərin xidmətinə çatdırdım ki, sabah, yəni bugünkü gecə Məhərrəm ayının ikinci gecəsi bu ilki mövzunu siz əzizlərin xidmətinə çatdıracam ki, bu il 10 gecə və yaxud 9 gecə söhbətimiz hansı mövzuda olacaq? Əgər bir nəfər istəsə, bu söhbətləri yazsın, bir qələm götürsün, yazsın, ya burada, ya sonra evə gedəndən sonra yazsın. Bu ilki mövzunun adı bu cürdür ki, Quranda iman əhlinin siması. Quranda möminlərin siması və kifayət qədər Allah öz kitabında iman əhli üçün sifət deyir. Ümumiyyətlə yadınızda qalsın. Qur'an-ı Kerimdə 811 dəfə iman sözü və onunla bağlı söz keçir. 811 dəfə. Yəni, bəlkə də ən geniş mövzulardandır. Məsələn, iman sözü, iman gətirən qadınlar, iman gətirən kişilər, tək iman gətirən qadın, tək iman, yəni bu cür imanla bağlı olan ondan ki, ərəbcə bizimlə müştəqat deyirik, yəni iman, kökü iman olub, ondan yaranan sözlər Quranda 811 dəfə işlədir. Bu da böyük bir rəqəmdir. Bu rəqəm bizə göstərir ki, Allah subhanahu və ta'ala, yəni xalibimiz, Rəbbimiz, ilahımız Allah nə qədər insanın iman əhli olmasına fikir verir. Nə qədər diqqəti var, eytinası var ki, insan bu sifətlərlə sifətlənəndə o iman əhli adlanır. İmam Hüseyn əleyhissalamın məclisində gərək biz bu məsələlərə fikir verək, diqqət göstərək. Çünki mən keçən illərdə, ki, daha bilmirəm dəqiq hansı il, amma keçən illərdə bu məclislərdə bu sözü demişəm sizə. Demişəm ki, qədim zamanda və yaxud biz uşaq olan zamanda, burada əziz ağsaqqallarımız var, onların cavanlıq dönəmindəki İmam Hüseyn əleyhissalamın məclisləri ilə indiki zamanın İmam Hüseyn əleyhissalamın məclisləri fərq edir. O zamanda İmam Hüseyn əleyhissalamın məclislərinin əsas mahiyyəti, əsas məqsədi İmam Hüseynin adın yaşaması idi. Orada nə danışılacaq, hansı səviyyədə danışılacaq, məclisdən çıxandan sonra orada eşitdiklərimizə əməl edəcəyik, yoxsa etməyəcəyik, bu o zamanda çox da mühümdür. Əsas o idi ki, yaşasın, İmam Hüseynin adı yaşasın, İmam Hüseyn məclisi yaşasın, bu xalqımıza, millətimizə unudulmasın və əlhəmdülillah bacardıqların elədi və alındı da, məqsədlərini də çatdırlar. İmam Hüseyn əleyhissalam yaşadı, məclislər gəlib bizə mənəvi irs olaraq yetişdi, çatdı bizim zamanımızə. Amma indiki dönəmdə İmam Hüseyn əleyhissalamın məclisindən məqsədim bu olsa ki, elə nə oldu danışaq, nə gəldi deyək, hansı mərsiyə gəldi oxuyaq, hansı roza gəldi oxuyaq, o indi alınmaz əzizlərdir. İndi bu İmam Hüseynə zərər vurar. İmam Hüseyn əleyhissalamın məktəbinə, Kərbəla məktəbinə fayda verməz.
Burada danışılan söze de fikir verilmelidir. Deyilen mersiyeye de fikir verilmelidir. Mersiyenin sözlerine de fikir verilmelidir. Roza okunulursa onun sözlerine de fikir verilmelidir. İndi tamam başkadır. İndi dünya açıqdır, azizlerim. Deyirler, globalizm dünya zamanıdır. Ne demek ki globalizm? Bu özü bir tane ayrı bir geniş bahsdir. Ama kısa deyirəm sizə, yəni bu günləri dünya bir evdir, bir ailədir. Daha bu günləri dünyada bağlı bir şey yoxdur. Bu günləri dünyanın hər hansı bir nöqtəsində sən nə danışırsansa, nə tədbir keçirirsənsə, okeanın o tərəfi də bundan xəbər tutur. Digər qitələr də, ölkələr də bundan tanışdırlar. Ona görə bu günləri mən boradgah üçün yaşamamalıyam. Bu günləri mən bütün bəşəriyyətə İmam Hüseyni təqdim edirəm. Mən bütün dünyaya İmam Hüseyin Aleyhisselamın əza məclisini təqdim edirəm. Ona görə mən keçən il yadınıza gəlirsə, Aşura axşamı belə bir söhbət elədim. Dedim, İmam Hüseyin Aleyhisselamın məclislərinin üç əsas sütunu var ki, gələk o sütunlar qoyub saxlanılsın. Onlardan birincisi budur ki, İmam indi qısa deyirəm, mən keçən il bir gecəni buna həsr elədim, amma indi qısa ancaq sütunları yadınıza salıram. Birinci sütunu budur İmam Hüseyin Aleyhisselamın məclisini. Gərək İmam Hüseyin Aleyhisselamın əza məclisində atılan hər addım, deyilən hər söz şəriətə, dinə müxalif olmamalıdır. Ola bilməz ki, o bəziləri deyir ki, İmam Hüseyin'in adına nə inirsən halaldır. Əzizlərim, bu cəhalətdən başqa bir şeydir, nadanlıqdan başqa bir şeydir. Axı, necə İmam Hüseyin Aleyhisselamın adına hər nə eləsin halal ola bilər ki, İmam Hüseyin Aleyhisselamın özünün də canın qurban verdiyi din var, şəriət var. Halal və haram var. Deməli, bizim şəriətimiz, dinimiz, ilahi hökmlər bu məclislərə də hökmranlıq edir. Bu məclislərə də aiddir. Gələk bu məclislərdə də onlardan qırağa çıxmıyor. Ona görə burada atılan hər addım, deyilən hər sözdə birinci sualımız bu olmalıdır. Bu şərən caizdirmi? Bu şəriətlə icazəlidirmi? Olarmı mən bu işi görürüm, yoxsa yox? Məsələn, sadə bir misal deyirəm, bir zamanlar var idi, indi bilmirəm nə qədər doğrudur. Məsələn, bəziləri deyirdi ki, analarımız, bazılarımız, biz nəzir eləmişik. Məsələn, filan yerə ziyarətə gedəcək, ayaqyalı. Halbuki qadının, ayaqyalın, naməhrəmin qarşısına çıxması şərən haramdır. Ona görə bu cür əməllər, bu cür addımlar olmamalıdır, bu cür sözlər olmamalıdır. Bu birinci rükusudur. İkinci sütunu budur ki, İmam Hüseyin Aleyhisselamın əza məclisində atılan addımlar, deyilən sözlər gərək İmam Hüseyinin öz hədəfinə qarşı olmasın. Çünki İmam Hüseyin Aleyhisselam hicrətin 61-ci ili bu addını atanda hədəflə atır, məqsədlə atır. Buyurub ki, İnniləm əxruc əşirən vələ batirən vələ nufsidən vələ zalima İnnəma xərəşdü litələ bil islah fi ümməti cəddi ən amrə bil məhruq və ənhə anil münkər və əsirə məsirə cəddi və əbi əni ibni əbi qalib aleyhissalam. Buyurub ki, mən zülüm eləməkdən ötürü qiyam eləməmişəm. Mən fəsad yaymaqdan ötürü xuruc eləməmişəm. Sözlərə bax. Deməli, zülüm olmamalıdır. Hətta özümə də olsa belə. Olsa, deməli, İmam Hüseynin hədəfinə qarşıdır. Fəsad olmamalıdır. Fəsad olmamalıdır. Mən xütbəsənlik, loğalıq, mənəm-mənəmlikdən ötürü qiyam eləməmişəm. Yalnız və yalnız qiyam eləmişəm, cəddimin, ümmətin islah edin. Sözə bax. İmam Hüseynin hədəfi cəddimin, ümmətinin islah olmasıdır. Səhv yoldan düz yola gəlmələrdir. Əyri yoldan doğru yola gəlmələrdir. Budur islahat. Budur islahat. Mən bundan ötürü qiyam eləmişəm. Mən əmr bi məruf və nəhi əni münkər edib, yəni insanları yaxşılığa dəvət edib, pisliklərdən çəkindirib, cəddim Rəsulullahın və atam əlinin yolu ilə getmək üçün xuruc eləmiş. Sözlərə bax. Ona görə atılan hər bir addım əgər bu hədəfə ziddirsə, fəsad yayırsa, fitnə yayırsa, təxribat yaradırsa,
insanlarda soyuqluq yaradırsa, mehribancılığı baltalayırsa, sevgi və məhəbbətin kökün kəsirsə, o cür məsələlər İmam Hüseynin hədəfinə zidd. Bu ikinci sütun, üçüncü sütun əzizlərim. İmam Hüseyn əleyhissalamın məclisləri gərək yaşadığımız zaman və məkanda müstəhcən olmasın. Nə deməkdir müstəhcən? Yəni, nifrət olması. İnsanların qaşqabaq tökəsi. Bəzi işlər vardır, elə bir işdir ki, insanlar onu qəbul edə bilmir. Gərək bu cür olmasın. Və ən çox, ən çox, ən çox İmam Hüseyn əleyhissalamın məclislərində etdiyimiz səhvlər bu üçüncü olur. Çünki ola bilsin ki, bir zamanda, bir məkanda insanlar tərəfindən qəbul olunan əməl digər bir zamanda və məkanda qəbul olunmasın. Ola bilər ki, bir zamanda və məkanda qəbul olunan söz digər bir zaman və məkanda qəbul olunmasın. Zaman və məkanın insanların təfəkkürünə təsiri var, düşüncəsinə təsiri var. 40 il bundan əvvəlin insanı ilə indiki insan eyni cür düşünür. Sizə an verirəm Allahım. 50 il bundan əvvəlin insanı ilə indiki insan eyni düşünür. 20 il bundan əvvəlin insanı ilə indiki insanın təfəkkürü arasında nə qədər fərq var? Mən sadə bir misal deyim sizə. 20 il bundan əvvəl əgər bir ailədə bir nəfər eyni vaxtı ailə ilə bərabər süfrəyə oturmasaydı, o ailədə çox pis vaxtlar qalır. Sən ailədə süfrə sərilib, sən oturmamısan, amma indi necə? İndi necə? İndi möcüzədir ki, bir ailədə bütün ailə eyni vaxtı süfrədə olsun. Bu möcüzə sayılır. Oğlan uşağı ayaq üstündə bir dən betir vurur, yer orada, obursu bir dən sasıqa çörəyin arasında o tində yiyir, obursu sahər yiyəcəm, obru axşam yiyə, bir saatdan sonra yiyəcəm, bu cür deyil. 20 il bundan əvvəl ailədə ən qəbahətli iş, sayılan iş bu günləri adi hala çevirilə bizim üçün. Heç fikir vermişsiniz buna? Yaxşı, deməli, zaman və məkan insanların təfəkkürünə təsir qoyur, həyat tərzinə təsir qoyur. Ona görə bir zamanda olan bir məsələ digər zamanda fərq edir. Bir məkanda olan məsələ digər məkanda qəbul olunmaya bilər. Ona görə bizim bəzi möminlərimiz iman əhli görürsən, məsələn, Nəcəfdə bir adət görüb, istəyir onu bura tətbiq eləsin və yaxud onu istəyir Moskvaya tətbiq eləsin və yaxud Londona tətbiq eləsin. Yox, əzizim. Sən öz yaşadığın zamanda və məkanda diqqət eləməlisən, insanların psixologiyasını öyrənməlisən, görün onlar nəyə qarşı yaxşı münasibət göstərirlər və nəyə müstəhcən olar üçün nifrət olunmasıdır, onlar qaça bilərlər. Yəni bizim məqsədimiz İmam Hüseyn əleyhissalamın məclislərindən insanları qaçırtmaqdır, yoxsa dəvət eləməkdir, hansı bilir. İndi bilirəm, məsələn, kəndə xəbər yayılacaq, görəsən, 2 gündə ağıraşıb, niyə ona qoymur? Səbəbi budur, əzizlərim, belə bu dediyimdir. Çünki mən məhərrəm məclislərində ancaq əmama geyinirəm, bilirsiniz, qalan məclislərdə ki, geyinir. Və sonra bunlar hər ikisi yerləşdirilir sosial şəbəkələrdə, yəni internetdə. Ondan sonra özüm oturmuşam, söhbətlərə baxmışam, görmüşəm ki, o söhbətlərin ki, əmmamə iləndir, ona ancaq məni tanıyan qulaq asır. Onlar ki, əmmamə ilə döyür, onlara isə hamı qulaq asır. O bilirsən nə deməkdir? Bu, o deməkdir ki, bu günləri bizim cəmiyyətimizdə o bir neçə, məsələn, bir təbəqə, o mömin, dindar kəsimdən başqa əksər xalqımız və millətimizin bu geyindən rəğbəti yoxdur, ünsiyyəti yoxdur. Bu geyini görəndə sözə qulaq asmaq istəmirlər, amma mənə mənim necə görünməyim lazımdır, mənə bu dediyim sözlərin xalqımıza, millətimizə çatması lazımdır. Mən istəmirəm ki, kimsə desin ki, ağa əmmamə ilə nə qəşəm görür, yox. Mən istəyirəm ki, Peyğəmbər və Ali Peyğəmbərin kəlamların qoy bizim xalqımız, millətimiz eşitsin. Qoy bütün insanlar eşitsin, bütün bəşəriyyət eşitsin. Çünki İmam Sadiq ə.səlamın bir sözü var. Buyurdu ki, mən ərifə məhasinə kəlamin ələttəbəunə. Hər kəs bizim kəlamlarımızın gözəlliyini duysalar, bizim ardımızca gələrlər. Hər kəs bizim kəlamlarımızın gözəlliyini duysalar, bizim ardımızca gələrlər. Bu günləri əgər bəşəriyyət, insanlar, hətta bizim bu doğma kəndimizdə insanlar Peyğəmbər və Ali Peyğəmbərin ardınca getmirlərsə, onun günahı mən insanlarda görmürəm, özümdə görmürəm.
Axı İmam Sadiq yalan demez, o sadiqdir, o doğru danışanların doğru danışanıdır. O deyir ki, insanlar mənim kəlamlarımın gözəlliyini eşitsələr ardından çəkələcək. Deməli, insanlar getmirlərsə, mən çatdırmamışam onlara. Mən imamın sözünü onlara layiqincə çatdırmamışam. Ona görə mən özümü günahkar bilirəm. Bizə lazımdır ki, bu günləri Peyğəmbər və Ali Peyğəmbərin kəlamları insanlara çatdırılsın, onlara eşitsinlər. Amma gözəl şəkildə, gözəl bəyanla, gözəl izahla insanlar eşitsinlər, duysunlar bu gözəlliyi. Özdə indiki zamanda nə qədər bilirsən ehtiyac var? Nə qədər bilirsən ehtiyac var? Bu günləri dünya əziyyət çəkir. Gözəlliyə həsrətdir bu günləri dünya. Çünki harada görəcək gözəlliyi? Gözəllik Qurandadır, Peyğəmbər və Ali Peyğəmbərin kəlamlarındadır və özlərindədir. Danışmışam sizə bunu bir dəfələr yenə danışaq. Günlərin birində İmam Həsən əleyhissalam, çünki gözəllikdən söz düşəndə gələk belə danışasan. Hər dəfədə söz düşsə danışın, siz də danışın. Təkrardan qorxmayın. Təkrar pis şey olsaydı, Allah Quranda 114 dəfə Bismillahirrahmanirrahim deməzdi. Allah ki, 114 dəfə bir ayəni təkrarlayıb, deməli təkrarda fayda var. Ona görə də gözəllikdən harada söz düşəndə bunu misal çəkmək. Ki, günlərin birində İmam Həsən oturub Peyğəmbərin məhcidində Mədinədə, minbərin dibində oturub, bir şanlı kişi nə gəlir? Deyib, daxil oldum məhcidə, gördüm ki, bu kişi, baxdım, gördüm bir nurani cavan oturub minbərin dibində. Əvvəl xoşum gəldi bu cavana. Sonradan soruşdum, bu kimdir? Dedilər, Həsəni Əhli, yəni İmam Əlinin oğlu Həsən. Deyib, biz şanlılarda Həzrəti Əliyə qarşı kim var ürəyimizdə? Ki, gözümüzü açmışıq, onlar gözlərini açıb Muaviyyəni gördü. Muaviyyə olaraq din təhlük edir. Muaviyyə olaraq İmam Cümə olur, Cümə xəfədiqi olur. Ona görə onların təfəkkürü, təsəvvürü bu cür, Əli Beydə barəsində yoxdur olan təsəvvürü. Deyil, ona görə mən işittim ki, bu Əli Nuri Həsəndir. Baxmayaraq ki, o nurani cavan idi, mənim ürəkdə o kim oyandı, gəldim, dayandım bunun qabağında, başladım o nalayiq sözlər buna deməyə. Deyir, mən sözləri deyirəm, gördüm bu cavan başını qaldırdı, baxdı mənə, dedi, əhsəb bu qədər qəribə. Mən cuman edirəm ki, sən qəribsən. Deyir, dedim ki, bəli, mən qəribəm burada, amma bunun məsələyə nə adiyyəti var? Nə əlaqəsidir? Mən sənə nalayıb söz deyirəm, sən mənə deyirsən ki, meylə biləm, sən qəribsən. Deyir, qayıtlı dedi ki, bəli, əlaqəsi budur ki, çünki qərib insana ailəsi yanında olmaz. Rahatlığı olmaz, yemək vaxtında yeməz, libası təmiz olmaz vaxtında. Ona görə narahatsa, qəzəblənmirsə, acığını mənə tökürsə. Amma narahat olma. Buranı qərib, burada qərib özü bir hiss eləmə. Buranı öz evimdir. Mən sənə yemək də verərəm, geyim də verərəm, yer də verərəm qalma. Şamlı kişidir, mən bu rəftarı görəndə dizlərini qoydum yerə. Dedim, innallaha ya'lamu hayfa yaz'al risalata. Allah bilir öz risalətin harda qərar verir, kimdə qərar verir. Doğrudan da siz bu risalətə layiqsiniz, bu risaləti daşıyıcısınız, bəli. Bu böyük ürək, ali cənablıqla siz buna layiqsiniz. Yaxşı, bu gözəl rəftarı, bizim bugün doğma balamızla eləyə bilmədiyimiz rəftarı, nalayiq söz deyənlə edirsə imam, bu gözəllik deyildir. Bunu buna bu günləri dünya həsrətlə döyür. Bu gün qardaş-qardaşla, bacı-bacıyla bu cür gözəl davranışa həsrət qalır. Bu gün ailə bu cür gözəl davranışa həsrət qalır bir-biri ilə. Övlad arzusundadır ki, bir xoş söz eşitsin. Bu barədə danışacağım inşallah gecələrdə. Ona görə bu gözəlliyi insanlara çatdırmaq lazımdır. İmam Hüseyin əleyhissalamın məclisləri ən böyük fürsətdir bu gözəlliklərin çatdırılması üçün. Ona görə inşallah bu gündən başlayır. Quranda iman əhlinin siması. Mən bu gün giriş edəm, sabahdan ayələri deyəcəm. Quranda iman əhlinin siması. Fikir görən əvvələn, niyə görə mən Quranda seçmişəm? Çünki Quran yeganə və yenə yeganə istinad nöqtəsidir ki, orada nə varsa haqdır. Ora batil yol tapa bilməyib. Quran təhrif olunmayır və oluna da bilməz. İnsanların əli
Qur'ana daxil ola bilmir. Qur'andan artırıb və azalda bilmirlər. Ona görə Qur'an mənsul kitabdır. Allah necə göndəribsə o cürdür Qur'an. Ona görə biz Qur'andan daha çox istifadə eləməliyik. Biri deyir, bəs hədislər, bilən bəli, məsumun kəlamları da gözün üstünə. Amma hədislə davranmaq, Qur'anla davranmaqdan da çətindir. Bilirsiniz niyə? Çünki Qur'anda ən azından bilirik ki, Qur'anın sənədi səhibdir. Qur'an Allah kəlamıdır. Bütün müsəlmanlarda ortaqdır. Hamı yekdilliklə qəbul edir ki, Qur'an Allah kəlamıdır, təhrif olmayır. Amma ayələrin ayələrlə izahı bəli, o biraz istəyir elm istəyir, bəzi elmlər istəyir. Amma hədis belə deyil əzizlərim. Hədislərlə rəftar eləmək çox çətindir. Əvvələn, çox az hədisimiz var ki, bütün müsəlmanlar ortaq qəbul eləsin. Çünki hədis var, bir müsəlman qəbul edir, digər müsəlman deyir, mənim yanımda bu zəifdir. Bu bir nöqtə. İkinci nöqtə. Eyni bir məktəbin içərisində nə qədər yalancı hədislər var, zəif hədislər var, uydurma hədislər var. Ona görə çox çətindir ki, ayırd edəsən, hansı biri Peyğəmbər və Ali Peyğəmbərin həqiqi kəlamıdır, hansı biri isə onların adına kimsə nisbət verib, onların adına kimsə yalanmıdır. Ona görə bu xüsusi elm istəyir, bacaracaq istedad və qabiliyyət istəyir. Qur'an ona görə mühümdür bu bir. İkincisi əzizlərin biri deyər ki, əqli bəhs edəyək, fəlsəfi bəhs edəyək. Bilən bəli, əqli bəhs də öz yeri var İslamda, amma bilirsiniz, bilmirəm, yoxsa bilmirsiniz, təəssüflər olsun ki, böyük bir müsəlman dəstəsi var ki, hələ indiki zamanda da əqli hüccət bilməz. Deyərlər, əqli hüccət deyək. Ağrın işi ancaq dərk eləməkdir, başa düşməkdir. Sənə ayə deyirəm, başa düş. Hədis deyirəm, ağrından başa düş. Amma ağrın hökm edir, onu qəbul eləmir. Söz yox, biz bu işlə qarşıyıq, amma davranın yeri gündür, başqa vaxt, kim istəsə, mən xüsusi olaraq bu xidmətində ona geniş izah edib, çünki bəzi zamanlarımız belə şey çox maraqlı olurlar, yəni niyə görə bu əqli hüccət saymırlar filan, özü geniş bir bəhsdir, kim istəsə, onun xidmətində varam hər vaxt, yaş. Ona görə Qur'an, Qur'andan mövzu seçməyi bəhs eləmək çox mühüm, bu bir. İkincisi, niyə Qur'andan mövmin? Niyə Qur'anda iman əhlinin siması? Niyə mən bunu seçmişəm? Əzizlərim, ona görə seçmişəm ki, gəl bir baxıb özümüzə. Nə mən sənə baxam, nə mən də, sən də mənə. Çünki artıq yorulmuşuq, ona buna baxmalı. Nə qədər başqasının eymi ilə məşğul olacaq? Haçına qədər səhər açılandan axşama qədər ancaq onun bunun söhbətin eləyəcək, onun bunun eymindən danışacaq, nə vaxta qədər? Mən elə bilirəm ki, artıq yorulmaq vaxtıdır. Yorulun, əzizlərim, yorulun. Necə burada edir, mən 50 dəqiqə danışmam, bəzi mənə şikayət edir. Çox danışdır, bizi yordur. Sən qardaş, 50 dəqiqə Allah kəlamını eşitməyə yorulursan, amma onun bunun söhbətini eləməyə 24 saat yorulmursan. İxtiyarın olsa, yuxuda da danışarsan. Qonşun belə elədi, filankəs belə elədi. Ona görə ki, biz bu günləri, bu illəri, bu Məhərrəm günlərində İmam Hüseynin bərəkətindən belə bir iş görək. Gəl, biz özümüzə də baxaq, daha sənə baxmıram o, özümüzə də baxaq, hər birimiz, tək-tək. Və Qur'anda iman əhlinin simasına da baxaq. Görək, nə qədər uyğun gəlir. Nə qədər yaxınlaşa bilmişik. Yoxsa məşriqlə məhrib kimi, gün çıxanla gün batan kimi, hər nəfəs alanda Qur'andakı iman əhlinin simasından uzaqlaşıram. Hansı biridir? Bəlkə Allah göstərməsin, bu axırıncı dediyim olar. Ömrüm zayi olar, həlak olaram, Allahın əzabını qazanaram. Gəl bir özümüzü Qur'anla ölçək, Qur'anla mübahisə edək, Qur'anla yoxa, Qur'anda iman əhlinin simalarıyla. Görək o simalardan nə qədər əxs eləyə bilmişəm bu ömür dünyasında, nə qədər? Və xüsusilə də, bunu da deyim, yavaş-yavaş söhbətimizin ələyəqi yıxan. Xüsusilə də biz insanların, hamımızı ayırıram, biz insanların zihniyyətində möminin təsəvvürü ayrıdır,
Qur'an və Peyğəmbər və Ali Peyğəmbərin yanında mümin təsəvvürü ayrılır. Birinci dəfə də işləyirsən bu sözü. Biz, bizə mümin deyəndə, məsələn, bizim hər birimizə desələr ki, mümin kimdir? Biz belə sayacaq. Namaz qılan, oruç tutan, həccə gedən, saqqal saxlayan, təsbih çölən və s. Gəl indi Qur'ana və Peyğəmbər və Ali Peyğəmbərə də sual verək, mümin kimdir? Görək, onlar da bizim cavabı verəcək. Onların da təsəvvürü, mümin təsəvvürü bizim təsəvvürümüz kimidir? Bir baxaq, fürsət düşür əlimizdə. Oturmuşuq səmimi, qardaş kimi söhbət edirlər. Sizin axsaqqalların balası kimi, orta yaşlıların və cavanların qardaşı kimi. Səmimi danışacaq özlə. Bu illəri o elmi, istilahlar, terminlər, nə bilim, fətqul qərib, fətqul mubin, fətqul bəyin girməyəcəm o şeylərə. Söz vermişəm özümə. Sadə dildə səmimi, qardaş kimi söhbət edirlər. Görək ki, Peyğəmbər və Ali Peyğəmbərə sual verəndə mümin kimdir, onlar nə cavab verirlər? İki nəmin ona deyim bugün sənə. Birincisi İmam Sadiq əleyhissalamdandır. Soruşdular ki, aha, mümin kimdir? İman əhli kimdir? Dedi, iman əhli o kəsdir ki, onun üç sifəti olsun. Danışanda doğru danışsın. Əmanətə xəyanət eləməsin. Verdiyi vədiyə xilaf çıxmasın. Saqqal gördünüz burada? Təsbih gördünüz? Ya həd, Kərbəla, Məşəd, düz deyim, mən canım qurban. Həccədə, Kərbəlayə də, Məşədə də. Ona qarşı görəm, ha? Amma deyirəm ki, gördünüz bunları bu imanın sifətində. Yoxsa hansı sifətləri gördünüz? Üç sifət. Danışanda yalan danışmaz. Danışarkən doğru danışar. Verdiyi vədiyə əməl edir. Deyər, üçdə gələcəm, üçdə gələr. Deyər, 9-un yarısı məclisdir, 9-un yarısı gələr. Amma birdən bir vacib işi çıxar, xəstəsi olar, dərhal xəbər edir. Deyər ki, qardaş, sənə üçdə söz vermişdim, bağışla məni, xəstən var, gələ bilmir. Biraz gecikdirək vədəni, olar, bu olar. Amma vədə verəsən, saymamazlıq eləyəsən, yox əzizim, o İmam Sadiq dedi, belə mümin olmaz, gündə 100 rükət namaz da qılsın. İkincisi, əmanətə xəyanət eləməz. Əmanətə xəyanət eləməz. İstər bu əmanət maddi əmanət olsun, istər bu əmanət söz olsun, söz. Bəzən söz var ki, əmanət. Demişəm birinə, demişəm bunu əmanət sağlar. Səhər görürəm ki, bütün çayxanalar söhbət edir onu. Harada qaldı iman? Harada qaldı iman? Və yaxud da mal olsun əmanət. Sənə əmanət vermişəm, mal vermişəm. Nə qədər əmanət qalibiz? Üçüncüsü, qoy danışın, ümumiyyən başına gələn əhvalatı qoy danışın sizə, bu yaxşı söhbət, belə, axı dedim də sərbi söhbət edək ki, buyur. Günlərin birində bir dostum mənə tapşırıb, deyib ki, baba, haçan gedirsən, dedim, filan günü gec səfərim var. Dedim, mənim bacım da həmən günü səfər eləyəcək ailəsi ilə. Olar ki, sən tapşırın bacını, sən aparasan, amma düşdüyümüz hava limanında, aeroportda qarşılayacaqlar, onlara təbir edəsən, tutardır. Dedim, baş üstü. Əmanətdir, baş üstü. Dedi, son, çantam necə? Dedim, yox, mənim çoxlu çantam yoxdur. Dedi, onda onların ailətlər deyə, uşaqları yanında da bacı. Çantası çoxdur, olar ki, onu da kömək edəsən, dedim, baş üstü, o da baş üstü. Gəldik. Aeroporta dayanmışam, gördüm, bir mümin qardaş yaxınlaşdı mənə. Bizim təsəvvürümüzdə mümin qardaş. Dedi ki, mənim bir yüküm var, çoxdur, sən məni kömək edə. Dedim ki, mən bir qardaşa söz vermişəm, o ailəni gözləyirəm. Bacı mənə əmanət olunur, ölmüş övrətlərimlə, onlara kömək edəcəm. İşdə əgər onların öz norma həddi var da, məsələn, hər adam 22 kilo, 23 kilo
götürə bilər əşya. Əgər onların öz biletləri çatsa, mən səni kömək edərəm. Yox, çatmasa onlara kömək, səndən qabaq onlara söz verir. Bir az keçdi bəli, bu ailə gəldi, gördüm ki, xeyr, bunların normadan artıqdır, bunlara kömək elədim, bir çantamda öz adımı yazdırdım, keçirdi, oturdu, təyyarəyə uçdu və orada İndi mən gözləyirəm, keçmişəm pasport rejimi, yoxlanışı, gözləyirəm o tərəfdə ki, bunlar da gəlsin, aparım əmanəti təqdim verim, sonra gedim öz işimi alım. Gördüm bu bizim təsəvvürümüzdə mömin, bunu tez-tez təkrar edirəm ki, yadımızda qalsın bizim təsəvvürümüzdə möminlə, Peyğəmbər və Ali Peyğəmbərin yanında mömin fərq edir. Bu gördüm ki, bu da keçdi yoxlamadan. Keçdi yaxınlaşdı mənə acıqla, dedi ki, biz mömünük. Gərək sən mənə kömək eləyəkdir. İstədi, geçsin, tutdu məlindən, mara gedirsən, bayan, söz demirsən, cavabı bir şey deyil. Dedim, sən dindən ərəblərin bir şeyri var, deyərlər, həfiz də şey əl-qaqabat, əndə əşrabı. Deyərlər, sən bir şey əzbərləmsən, min şey sənin fikir verməmsən, səndən qaçıb. Bir dənə hərif öyrənmirsən dindən, elə bilirsən ki, dedim, dayan. Sən nəyə görə, sənin saqqalın var deyə özünü mömin hesab elədin, o bazının icabı yoxdur deyə onu mömin hesab eləmədin. Dedim, aman ki, mən sənə bir söz deyirəm. Mən o imamın ardınıza gedənlərdənəm ki, dördüncü imamın. Və onun elə nəslimiz də, mən bilirsiniz, böylər elə bilə, bizim nəslimiz də elə dördüncü imama gedir çıxır. Biz Hüseyni Seyidləri, Xərfəqan Seyidləri, Hüseyni Seyidləri, Şəzərəmiz də İmam Zeynəb. Dedim, biz o imamın həm ardıcılıyı, həm də onun balasıyı ki, buyurdu, atam Hüseynin başın kəsən qılıncı da mənə əmanət versələr, qoruyub saxlayar. Ona xəyanət edərlər. Dedim, bu ailəm mənə əmanətdir. Sən heç bilirsən ki, indi mən bu əmanəti təhvil verənə qədər həm bunlar üçün ölərəm, həm öldürərəm. Sən bunu bilirsən. Bu mənə əmanət verir. Bax, bizim təsəvvürümüz budur. Biz bəzən İmam Sadiqin bir sözü var, deyir, vay olsun o kəslərin halına ki, iki rükət namaz qılıb Allahdan vəhiy gözləyir. Bax, bunlara aiddir. İki rükət namaz qılıb Allahdan vəhiy gözləyirlər. Elə bilirlər ki, bunlar imanın bütün mərtəbələri qartıb fəth elədim mən. Mən çatdım Səlmanla, Əbuzərlə yan-yana oturmamı. Yox, əzim belə deyir. İman əhlinin üç siması var, danışanda doğru danışar, vədiyə xilaf eləməz, əmanətə xəyanət eləməz. İkinci və sonuncu hədis bugünkü söhbətdə İmam Rıza Aleyhisselamdır. İmam Rıza Aleyhisselama eyni bu sualı verdilər. Mənil mümin, kimdir mümin, kimdir iman əhli? Ağanın cavabına bax. İmam Rıza Aleyhisselamın cavabına bax. Buyurdu ki, əl-mümin, هو الذي الخير منه مأمول والشر منه مأمول. Dedim mümin o kəsdir ki, ondan xeyir gözlənilir, şər ondan gözlənilir. İlahi, nə sözdür bu söz? Nə sözdür bu söz? İman əhli, mümin, müsəlman, O kəsdir ki, ondan ümid olunan, gözlənilən yalnız xeyirdir. Şər isə ondan amandadır, şərdir. Bilirsən, bu nə deməkdir söz? Yəni, təsəvvür edəkən bu gecə, oradıqda bir yetimin qapısına, məsələn, çörək qoyulur, düyü qoyulur, bir xeyir iş görür. Xeyir işdir, hə? Və yaxud indi, bax, iki gündən sonra məktəb başlayır. Yəni, üç gündən sonra məktəb başlayır. Nə qədər bu kəndimizdə yetim var ki, o da dəftər istəyir, təzə dəftər. Nə qədər bu kəndimizdə yetim uşaq var ki, o da təzə geyim istəyir. Utanacaq da xəzalət çəkəcək. Bütün sinifimizdə uşaqlar var. Onlar böyük deyirlər ki, göz yumsunlar. Uşaq bilirsiniz, uşaq başa düşmür. Ona görə o bilib bir cırıq geyinəndə ona ki, sərki də verir. Yəni, buna qabın geyimi yoxdur, təzə geyimdir bu ilməklərdə. Ona görə uşaqlar çox pis olurlar. İndi nə qədər belə yetimimiz var ki, o da həsrətlədir ki, məndə bir təzə köynəyim olsun, təzə şalvarım olsun. Mən də geyinim, məktəbə gedim, utanmayayım. Nə qədər varmısın? İndi bir nəfər durub, alıb o
ailədən xəbərsiz və çayxanada da danışmadan ki, gələcəkdə uşaq böyüyüb utanmasın, xəcalət çəkməsin. Niyə böyüyəndə o məndən utanmalıdır, gəl mən, birdən mənə deyərək, sən uşaq olanda sən mən kömək eləmişim. Ona görə qoy bilməsin, kim edib, utanmasın o gələcəkdə cəmiyyətə çıxandı. Çünki onun gələcəyi qabaqdadır. O bəlkə də gələcəkdə bizim elə, bizə yeri böyüləcək, bizi maarifləndirəcək. Niyə utanmasın, xəcalətdə olsun, kimdənsin? Ona görə təsəvvür eləyək ki, bir nəfər alıb məktəb ləvazimatları aparıb qoyub yetimin qapısına. İndi bu da xəbər də yayılıb kəndə. Belə bir iş gördüm. Görürsən bunu kim eləyər? Hamı soruşur, sual verir bir-birinə. Görürsən bunu kim eləyər? Bu xeyri kim eləyər? Nə vaxtı o cür olsa sənin adını çəksələr, mənim adını çəksələr deyirin ki, möminsin. Və imamıza bunu deyirəm. Mömin odur ki, ondan həmcə xeyir gözlənir. Xeyir iş baş verəndə deyərlər bunu filan kəs edir. Amma əksinə, bir pis iş baş verir. Bunu kim eləyər görəsən? Burada da nə vaxt desələr ki, yox, filan kəsdən heç gözləmir bunu. Onda da bilginən ki, möminsən. Çünki şər səndən, şərdən amandasan, şər sənə üst tuta bilməz. Bunun gözəl bir izahı var, inşallah sabiyyə qalsın. Belə qısaca edib deyim. O bilirsən nə deməkdir? Bunun mənası budur ki, elə insan, bax biz indiyə qədər sizə belə demişik. An verirəm sizə İmam Hüseynə, yorulmayın. O azdır, vaxt azdır, valla 9 gecə çox azdır. Bəzi məhdələri deməkdə ötürür, ona görə 5 dəqiqə, 10 dəqiqə uzan olsa yorulmayın. Başı da gələrəm sözü. Öz salamat duyu bizə və balalar uzun xoşbəxtliyinə bir salavat deyin inşallah. Sizə belə demişik. Demişik ki, məsələn, mümin o kəsdir ki, namaz qılar. Mümin o kəsdir ki, yaxşı iş görər, əməli salih olar. Amma mən bugünləri sizə deyirəm, yeni bir dən mətləb açıram bugün, təzə, indiyə qədər hiç danışmamışam. Mümin, əzizlərim, yaxşı əməl edən görür. Mümin elə yaxşı əməlin özüdür. Yeni bir mətləb bu. Mümin namaz qılan dövr, elə namaz qılan elə müminin özüdür. Onun namazı onun özüdür. Orucun elə sənin özündür, həddin elə sənin özünsün. Biraz dərinə gedəndə doğrudan da olacaq. Çünki Həzrət Əleyhisselamın bir sözü var. Gördü qiyməti, hər bir insanın qiyməti onun elədiyi gözəlliyi qədərdir. Mənim öz əməlim əməliyəm, özüm əməliyəm, o deyiləm. Sən sənin əməlimsin. Nəinki frankəs uğurluq elədi, yox, elə frankəsin özü uğurluq. Nəinki filan kəs qeybət elədi, onun vücudu qeybətdir. Filan kəs paxıllıq elədi, yox, elə paxıllıq onun zatıdır. Belə görəm, bu cür dəzirlərim var, bu bir qaydadır. Niyə görə? Çünki insan öz əməlinin səbəbidir. Əməl insanın nəticəsidir. Səbəb nəticə eyni şeydir, sadəcə səbəb biraz daha şərafətlidir. Daha üstündür. 11-ci imamın bir sözü var, fa'ilül xeyri xeyri min əməli, fa'ilü şərri şərri min əməli. Bir xeyri işi eləyən adam o əməldən daha xeyirlidir. Sözə bax, bir xeyri işi edən adam, yəni insan, o xeyir əməldən daha xeyirlidir. Bir pis işi də görən adam o əməldən daha pisdir. Deməli, kin küdurət edən adam kindən də pis edilmiş. Paxıllıq edən adam paxıllıqdan da pis edilmiş. Çünki nəticədir, səbəb bütünlüyüdə izhar günə keçdim qəliz məsələlərə, nəyəsə. Ona görə əzizlərim, insan elə qiyməti onun əməlidir. Namaz, sən namaz qılan görsən, sən namazın özüsən. İndi gör, namazda olanı özündə canlandırmısan. Allahu Əkbəri sənin vücudun deyib, yoxsa dilim deyir. Əşhədü ənnə Muhammədən Rəsulullahı sənin dilin deyir, yoxsa vücudun deyir. Hansı biridir? Gərək insanın əzalarından, gözündən, baxışından, bütün vücudundan Rəsulullah zahir olar. O böyüklərimiz, klasiklərimiz bunu deyiblər də, cəmat başa düşməyib, onları daşqalaq eləyiblər, birinin dərisini soyublar, birisini eydam eləyiblər. Deyir, görürsən, bu küfür danışır. O küfür danışmıyor. O deyir ki, bəli, mən əgər Peyğəmbərə iman gətirmişəmsə, gərək mən dönüb olmalıyam, o məhəmmədləşməliyəm mən. Sözə ki, məhəmmədləşməliyəm, mən əliləşməliyəm,
Mən Hüseyn ilə Əliyəm. Nəinki Hüseyn mənim dilimdə olmalıdır. Mənim bütün vücudumda Hüseyn canlanmalıdır. Dilimdə, özümdə, sözümdə Hüseyncinin dilinə söyüş gələr. Hüseyncin necə utanmaz et? Ya Hüseyn burada desin, sonra ağzına bu dilinə Hüseyn gəldiyinə söyüş gəlirsin. Bu necə olar? Bu necə olur? Və yaxud qeybət gətirər. Həyiz görsən o dilin. Ki ondan sən ya Hüseyn demirsən. Sən ona qeybət gətirirsən, böhtan, yalan, söyüş. İndi mən sizə bir dənə Hüseyncin göstərəcəm bu gecə. İmam Hüseynin əmrisi oğlu Həzrət Müslüm yaxın. Hüseyncin oğlu. 38 yaşıdır. Qeyrətinə vurdum. Elminə, alim. Bütün gözəlliklərdə məsumdan sonra rütbədə gəlir. Ən ön rütbədə. Məsumdan sonra. Şücaət, qeyrət, elm, iman, fəqahət, din bilmə, cəmlənib Müslüm nəqildə. Müslüm nəqilin bir hərəkəti onun təfəkkürü, o dərin dünya görüşü bizə göstərir ki, kimdir Müslüm Nəqib? Biz onu zərəkətdir. O haminin evində İbn-i Ziyadı vurmaması. Bilirsən bu nə deməkdir? Oğul istəyirəm, insan istəyirəm ki, bu dünya görüşə malik olsun. Gör, nəyi fikirləşir. İbn-i Ziyad evə gəlir, haminin evinə. Şərikə dəyməyə. Şərik Bəsrədən idi, Həzrət Əlinin dostlarından idi. İbn-i Ziyad və Kufədən qabı Bəsrənin valisi idi. Yezid ki, Nümanı ayırdı vəzifədən, İbn-i Ziyada xəbər göndərdi ki, Bəsrədə işin tutardı. Keç gidən tez Kufiyə, Kufədə idi mənə lazımsa. O da Bəsrədən çıxıb Kufiyə gələndə şəriki özü ilə gətirdi o qoca kişinin. Ki, bu mən geçsəm, bu Bəsrədə qalsa, burada insanları qaldıracaq Həzrət Əlinin dostlarından Hüseyn aşıqdır. Ona görə onu da özü ilə, xəstə halında qızdırmalı özü ilə götürdü, gətirdi Kufiyyə ki, Kufədə qal. O da gəldi xanının evinə düşmüşdü, indi ona baş çəkmək üçün gəlir ola. Xanı özü də, şərik də, o qoca möminlər, əsr iman əhlləridir. Onlar da Müslümə deyilər ki, Müslüm fürsətdir, bu fürsət ələ düşməz, vur İbn-i Ziyadı. Müslüm gör, nə deyir? Deyir, mən İbn-i Ziyadı vurmayacaq, evdə vurmayacaq. Nə üçün? Orada bir söz dedi Müslüm, ona izah et deyəcəm. Dedi ki, çünki İslamda suiqəs yoxdur. Amma izahı nə idi? Müslüm nəyi fikirləşmişdi? Bəli, mən eləyə bilmərəm ağam Hüseynin dilin qısa idi. Çünki sabahları İmam Hüseyn əleyhissalam deyəndə ki, ey əhli Kufə, nəyə görə məndən qisas alırsınız və hansı cinayətimə görə məni cəzalandırırsınız? O zaman biri durardı, deyəli ki, bəli, çünki sənin nümayəndən evdə, sülh şəraitində, müharibə şəraiti olmadan İbn-i Ziyadı qətlə yetirir. Ona cavab verməlisin. Sənin düşüncədə dünya görüşmə qurban olun, İbn-i, gör nəyi fikirləşir. Gör hansı üfüqlə baxır. O bəziləri ayağının altına baxanlar var, bir metrəni görməyənlər. Onlara gərək, onlar gərək Müslüm-i Nəqil məktəbindən dərs alsınlar. Bəli, mən zamanı imamının dilin qısa edə bilmərəm. Ona görə gərək mən addım atımda elə addım atım, hər tərəfdə olsun. 18 min küfəli Müslüm-i Nəqilə beyyət elədi. 18 min. Amma İbn-i Ziyad gələn kimi bu 18 min nəfər düşdü 10 nəfər. Axırıncı şam namazın 10 nəfərdən qıldı Müslüm Nəqib. Amma namazdan sonra baxdı, gördü ki, 10 nəfər qalmadı. Allah heç kəsi köməksiz qərib eləmiş. Fikir verdi, demədi, ona tək qərib. Çünki qəriblik təbii haldır. Həm biz demədi, bizi qərib eləmir. Yox, insan qərib olar. Amma köməksiz qərib eləmiş. Çox çətindir.
Müslümün rəqli bütün qapılar bağlanıb artıq. Üzünə bağlanıb. Tək-təkdə dolanır körfənin küçələrində. Hara gedir? Hara gedir? Və bir qapıda dayanmışdı. Gördü ki, bir xanım qapını açdı. Dedi, ey Allah bəndəsi, nə istəyirsən? Müslüm dedi ki, su istəyirəm. O su verdi, Müslüm sudan içdi. Bir müddətdən sonra qadın yenə qapını açdı. Dedi, sən niyə getirməmsən, qalq qapında dayanmışsın? Sənin mənim qapımda qalmağın doğru döyür. İnsanlar başqa şey duman edir. Get öz evdə. Müslüm nədir dedi ki, anacan, mən hara gedim, hansı ilə gedim? Mən burada qəribəm. Kimsən sən? Mən Müslüm nəqiləm. Xanım evinə dəvət elədi. Bir otaq ayırdı Müslümə. Gecədən səhərə qədər Müslüm ibn-i əqil ibadət elədi. Gecədən səhərə qədər. Səhər sübh namazından sonra bu xanım gördü ki, Müslüm ibn-i əqil artıq o döyüşə hazırlaşır. Dedi, nə oldu sənə, əqil nə oldu sən? Artıq döyüşə hazırlaşırsan. Dedi, bəli, mən bu gecə bir anlıq gözümün yuxu getdi, mürgülədim. Gördüm əmim Əli ibn Əbi Talib əleyhimə səlami. Gördüm Həzrət Əli əllərini açıb mənə deyir ki, Müslüm, əl-əcəl, əl-əcəl, tələs, tələs, gəl. Bilirlə, bildim ki, bu mənim axırıncı gecəmdir. Heç çox çəkmədi, ev mühasiriyə alındı. Və onların Məhəmməd ibn Əşəsun başçılığı ilə İbn Ziyad indi tarixdə müxtəlifdir. Birincidə var ki, birinci 60 nəfərlə göndərdi, sonra da 300 nəfərlə köməyə göndərdi, bəzi tarixlərdə də birbaşa 300 göndərdi. Bunlar evə daxil olmaq istədilər, Müslüm nəqil çıxdı evdə. Bax, bu da bir qeyinət dərsi olur. Bax, evdə günahsız bir qadın var, o əziyyət çəkməz. O əziyyət çəkməz. Onun evinə zərər gəlməz. Məsələn, o, mən həmişə nəyə də təəccüblənmişəm, o çətin anlarda onu necə düşünürlər olar. O imanın və agahlığın əlamətidir, əzizlərim. O çətin anda da fikir ver, məsələn, kim olsa onun yerində, ancaq həmən anda o canını düşünür. Ancaq bir gün nəyə düşünür? Bir günahsız xanımın evinə, özünə niyə zərər dəyməli? Ona görə mən çıxmalıyam evdən, döyüş küçədə olsun. O zərər görməsin. Və öz əmrisi Həzrəti Əliyə layiq, babası Əbu Talibə layiq şücaət göstərdi. Peyğəmbərin bir sözü vardı, buyurub, məşhurdur. Deyib, əgər bütün dünya, bütün bəşəriyyə Əbu Talibin sülbündən olsaydı, xalqı cəhrabər olardı. Bu, məşhur Peyğəmbərimizin sözü. Bunda harada dedi Peyğəmbər, onu da deyib sənə. Həzrəti Əliyə Aleyhisselamın bir bacısı vardı, Ummuhani. Ummuhaninin həyat yoldaşının ardınca Peyğəmbər Əlini göndərdi ki, çağır yanını. Həzrət Əli Salam gələndə Ummuhaninin həyat yoldaşı elə bildi ki, Peyğəmbər göndərib ki, nəsə cinayəti var, cəzası var, qaçdı. İmam Əli istədi onun ardınca geçsin ki, Peyğəmbər səni çağırır. Ardınca gedəndə Ummuhani tutdu Həzrət Əlinin əlindən, İmam Əli çıxa bilmədi. Və biraz da belə yəni boş qayıdırdı Peyğəmbərin yanına. Ona görə biraz belə pərişan kimi gəldi. Dedi, ya Rasulallah, kətirə bilmədim. Dedi, nə üçün? Dedi, Ummuhani tutdu, məni çıxa bilmədim əlindən. Peyğəmbər salavatlı gülümsədi. Neçə yerdə ki, mübarək təbəssüm olur Peyğəmbərimizin, bir də bu yerdə olur. Təbəssüm elədi. Dedi, Əli, heç narahat olmadın ki, səni qalın tutub saxlayın. Yadından çıxartma, o da Əbu Talibin sözlüyündən. O da Əbu Talib balasıdır və orada bu sözü dedi. Bəli. Müslüm ibn-i Əqil nəhayət tək bir insan, susuzluq, ox atırlar, od atırlar, taş atırlar. Müslüm ibn-i Əqil zəiflədi. Üzü qoydu, yerə dəydi. Burada da tarix müxtəlifdir, daha xırdalarına gedirəm. Bəzsindir ki, bir çökək yer var ki, Müslüm ora düşdü, orada tutdular. Bəzsindir ki, Müslüm ibn-i Əqil ki, döyüşürdü, artıq yara çox almışdı, taqətdən düşmüşdü. Arxadan bir nəfər itələdi, var gücüylə Müslüm nəqil üzü üstə dəydi, orada Müslümü tutub gətirdilər. İbn-i Ziyadın sarayına. Saraya girməmişdən qabaq
sarayın çölündə Müslüm Nəbi baxdı, gördü ki, bir sərin su var. Dedi, mənə o sudan bir içim verin. Müslüm Bahili adında bir qəlbi qəsavətli vardı. Müslüm Bahili, onun adı Müslümdür, amma o Bahili ləqəbi ilə məşhurdur. Müslüm Bahili İbn-Əbilə dedi ki, Müslüm İbn-Əbilə, bax, gördü nə sərin sudur, amma cəhənnəm odun dalana qədər bundan sana verməyəcək. Onu deyəndə Müslüm Nəqil dedi ki, cəhənnəm oduna sən layiqsən, bu qəsavətli qəlbinlə. Amma orada biri vardı, biraz qəlbində rəqaqət vardı, biraz yumuşaqlı vardı. O getdi, su gətirdi, Müslümə verdi. Müslüm dodaqlarına yaxınlaşdığında Bəkir ibn Həmran Müslümün dodaqlarından yaralamışdı. Elə bir eyni vaxtda qılınc dəydi, onun qılıncı Müslümün dodağına dəydi, Müslümün qılıncı onun boynuna dəydi. O da yaralandı, Müslüm də yaralandı. Müslümün əqil suyu dodaqlarına yaxınlaşdığında gördü ki, dodağından bir kan düşdü suya. Az suya, bilirsiniz də, şəriət məsələsidir. Nəcasət dəyən kimi hamısı nurlar olar. Qaytardı suyu. İkinci dəfə, üçüncü dəfə də qabaq dişləri də düşdü qana. Müslüm orada belə bir söz dedi. Dedi, əgər bu dünya nimətlərindən payım qalsaydı, o mənə qismət olardı. Yəqin artıq qutarıb. Ruzi biz, o Allah ki bizi yaradanda bizim üçün ruzi payı ayrı, artıq o qutarıb. Saldılar İbn Ziyadın hüzuruna. Keçən illərdə geniş danışmışam, daha genişin bundan ötəsin geniş danışmıram. Fəqət bunu deyirəm ki, İbn Ziyad və Müslümün arasında bir diyalog oldu, danışıq oldu. Axırda İbn Ziyad dedi ki, mən səni elə bir halda öldürəcəm ki, indiyə qədər İslamda belə ölüm olmuyor. Müslüm Nəqli də cavab verdi, dedi İbn Ziyad, mən bidət elə səndən gözləyirəm. Çünki bidət dində olmayanı dinə əlavə eləməkdir. İbn Nəqli o ki, dedi ki, mən səni yeni bir üsuldan öldürəcəm, dedi də bidəti səndən gözləyirəm mən. Sən kimisi bidət eləyə bilər, başqa bir şey olmaz. Gözlənilməz. Orada İbn Ziyad dedi ki, burada Müslümün qılıncından yaralan var. Bəkir ibn Həmran dedi, bəli, mən boynundan almışam yara. Dedi, onda bunun, sən bundan daha qəzəbli olarsan, buna qarşı kimin biraz da çox olar. Çünki yara almışsan, bunun ölümün sən dedi. Necə öldürəcəm bunu? Çıxardacaqsan qalanın başını. Başını kəsəcəksən, cəsədin qaladan atacaqsan yerə. Sonra da cəsədi Kufə küçələrində sürəyəcəksin. Bəkir ibn Həmran belə deyilədi. Çıxartdı qalanın üstünə. İndi özü qayıdandan sonra ondan İbn Ziyad soruşur, elə onun dilindən eşidək. Dedi, necə apardı Müslümü ilə, necə elədi? İbn Ziyad dedi ki, mən Müslümü apara-apara, Müslüm o qalanın başına çıxa-çıxa, o yaralı dodaqları ilə ancaq bunu deyirdi. La ilahe illallah, Allahu əkbər, Subhanallah. Onu deyə-deyə qaldırdım yuxarı. Və sonra neylədi? Dedi, məndən izin aldı, iki rükət namaz qıldı. Və sonra dedi, əllərini göyə qaldırıb, dedi ki, ilahi, sən özün mənlə bu zalimlər arasında hakim ol. Və sonra neylədi? Bir sonra üzün çevirdi, Mədinə tərəfini. Ağlaya-ağlaya dedi ki, Əs-səlamu aleykə, ya Əbu Abdillah. Salam olsun sənə, ya Hüseyin. Və sonra mən sənin dediyimi icra edirəm. Müslümün ailəsi şəhid ailəsidir. İki oğlu Kərbəlada döyüşüb şəhid olur. Düşünmüşdür. İki oğlu döyüşüb Kərbəlada şəhid olur. Özü qurbandan bir gün qabaq, bu cür dediyim kimi şəhid olur. İki oğlu da Məhəmmədlə İbrahim birindən sonra deyəcəm ki, şəhid olur. Bir oğlu qalıb, nəsli ondan davam edir, Əhməd adında. Ki o Aşura günü qaçdı səhraya, o ki İmam Zeynabına qədə dedi ki, dağılmışdım xeymələr yanında, Əhməd də qaçdı səhraya, qoşuldu bəzi qəbilələrə. Özün tanış vermədi. Elə orada qoyun atardı, su daşıdı, bu cür yaşadı orada. O az yaşlı idi, balacaydı. 5, 6, 7 bu cür yaşlarda oldu. 5 ildən sonra eşitdi ki, Muxtar qiyam eləyir, gəldi Kufəyə.
Muxtara dedi ki, Əli, mən bilirsən mən kimə, Muxtar dedi, sən kimsən? Dedi, mən Müslümin, nəfil yox, rəhmədə. Muxtar elə ağladı, bastı bağrıdan, iyilədi onu. Və bir dəstəyə qoşdu, dedi, bundan müqayət olur, apar Mədiniyə, verin İmam Zeynabın ağaya təhvil, apardılar. Amma qalan dörd oldu, dördü də şəhid olub. İkisi Kərbəlada şəhid olub, dedib döyüşüb. Amma ikisi isə necə oldu Məhəmmədən İbrahim? İkisi bunlar, qissəsini geniş danışmayacaq, vaxt çox getdi. Bunlar əsir idi, Qəduzda qalsın, Müslümin ailəsi. Bunu çox belə bir olar, Müslümdən gəlib çöpəyə, yox. Bu hadisəni bizdə Şeyx Səduq Amali kitabında nəql edir. Bütün sonra nəql edənlər Şeyx Səduqdan götürürlər. Bir dəfə bunun əsərləri var, Şeyx Səduqun Amali kitabı. Şeyh Abbas bunu verdiyi gəlləri hamı oradan götürürlər. Müslümin ailəsi İmam Hüseynləndir, Məkkədə idilər. Məkkədə olanda İmam Hüseyn Müslüm nəqli göndərdi Kufiyə, ailəsi qaldı orada. İmam Hüseyn Məkkədən gələndə ailə də onunla gəlirdi, Müslümin ailəsi. Zərub deyilən yerdə xəbər çatdı İmam Hüseynlə ki, Müslüm şəhid oldu, Zərub məntəqəsində. Və İmam Hüseyn hətta orada dedi, dedi, əgər istəyirsinizsə siz qayıb edin geri. Siz qayıb edin geri. Çünki sizdən artıq Müslüm şəhid oldu. Oğlanları dedi, xeyir, biz qayıb edin. Onlar İmam Hüseynlə gəldilər Kərbəlaya, əsir düşdülər. Əsirləri ki, İbn-i Ziyadın İbn-i Ziyad Şama göndərdi. Bircə orada Məhəmmədlə İbrahimə ayırdı, onları göndərmə. Onları verdi bir zindana, dedi ki, qalsınlar burada. Gündə bir dəfə su verin, bir dəfə yemin. Bu balalar da neymirdi? Bir il qaldılar zindanda. Bu bir ili ancaq oruç tutdur. İbrahim böyükdür, Məhəmməd balaca. İbrahim Məhəmmədə dedi, qardaş, onsuz bizə gündə bir su verirlər, bir dəfə çörək. Ya biz oruç tutaq, elə iftarda ancaq bunu yiyəmək. Bir ildən sonra yenə İbrahim Məhəmmədə dedi. Dedi, qardaş, gəlsənə bu zindan rəisinə özümüzü tanış verək. Daha bir üstündən keçir, bəlkə bizi heç tanımıyor. Bəlkə bir elə adama bizi ilmizəyə tapışırıb, heç bizi tanımıyor, bizi düşünən kimi, xəvariz kimi qələmə verir. Ona görə çağırdılar, gör necə, bu balaların məzlumiyyəti var. Bu elə məni yandırır, da heç şəhadətə qoymur, yoxanın şəhidliyinə çatır. Gör necə başlayıblar. O çörək ki, gətirib axırıncı dəvə çörəklə suyu verməyə, hər gün bir dəfə verir axı axışamlar. Gətirib verməyə, İbrahim ona dedi ki, Həl tərif Məhəmməd, sən Peyğəmbəri tanıyırsın. Gör necə başlayıb ala. Dedi, necə tanımayım ki, o mənim Peyğəmbərimdir. İbrahim dedi, Həl tərif Əliyyə, Əlini də tanıyırsın. Dedi, bəli, mən Əlini də tanıyıram, Əli onun canışını, haqq və sizsin. Bu balalar belə deyəndə, bu ki deyəndə, Əli haq və sildir deyəndə bir-birlərində elə baxdı və sildir. Dedilər, biz Həzrəti Əlinin qızı Rüqəyyənin balalarıyıq, Müslümin, Nəqlin oğlanlarıyıq. O bəzilər deyilər, Ümmü Gülsüm onun yoldaşı olur, düzdür, Rüqəyyə adında İmam Əlinin bir qızı var idi, o idi Müslümin həyatı olmuş. Bunu deyəndə, O dedi, vay olsun mənə, mən nə iş görmüşəm, mən sizi tanımamışam. Bir il mən sizə zindanda əziyyət vermişim. Elə həmən gecədə onları bıraxdı. Dedi, gündüzlər gizlərin, gecələr yol gedir. Bu balalar gəldi o Müseyyəbə deyilən məntəqə ki var, Kərbəliyə daha yaxındır. Nəcəfdənsə, Küfədənsə Kərbəliyə daha yaxındır. Allah o balaları ziyaret etsin, hamımıza qismət olsun. Vallahi, bu ayız var. Orada gəldilər, bir qadının evində gecələdilər. Bilirsiniz ki, səsi daha geniş demeyəcəm. Ancaq orada gecə bir söz var. Yenə də İbrahim Məhəmmədə deyir ki, qardaş, mən elə güman edirəm ki, artıq biz qurtulmuşuq. Artıq biz nicat tapmışuq. Gəl bu günləri qucaqlaşıb yatar. Sən məni iylə, mən səni iyiyim. Qardaş qoxusu. Qardaş qoxusu. O bizim, o Türk yazısı dediyi bu sözü, elə qəşən xoşuma gəldi.
Dedi o vaxtı, yadım elə öz uşaqlığımız düşdü bizim uşaqlarımız. Dedi o vaxtı bizim yerimizi, yataq yerlərimizi yanaşı səhərdilə, biz qardaşlar bir-birimizin iyi ilə yataq. Elə o məhəbbət, mehribancılıq bəlkə də ondan idi. İndi isə qardaş-qardaşa eyni evdə bu otaqdan otağa mesaj yazır. Soyuqluq burada başladı. O bir-birimizin, o mən o sözü eşidəndə yadıma müslümanları düşdü. İlahi, qardaşın ətri var imiş, biz bunu işitmişik, bundan böyümüşük. Onlar hiss elə fikirlər qalmış. Qardaşın ətri var imiş. İbrahim dedi ki, Məhəmməd, sarıb mənə, qollarımı sal boynuma, mən də qollarımı sal boynuma, sən məni ilə mən də sal. İlahi, burada oturanların heç kəsin qəlbinə zaman qardaş da alınır. İlahi, bizim qəlbimizi qardaş da alınır, zaman qardaş da alınır, yandır. O mələdim ki, daxil oldu evə xaliz, götürdü bu iki balaları, apardı fəhat kənarını. Bu balalar çox dedi ona, dedi ki, xaliz, sən 2000 dirhəm istəyirsən, 2000 dirhəm, hərəmizin başına 1000 dirhəm deyirlər. Yəni kim gətirsə 1000 dirhəm. 2000 dirhəm apar bizi bazarda sat, qul bazarında. Valla bizim qiymətimiz 2000 dirhəmdən artıq. Dedi, yox. Dedi, apar bizi diri verin bir ziyada. Dedi, yox. Mən ancaq sizin qanınızla ona yaxınlaşacaq. İstəyibə lənət olsun, Haris. İbn-i Ziyada yaxınlaşacaq sizin mənsum qanı ilə. O mənə yaxşı deyəcək. Sənin zövqüvə lənət olsun, Haris. Sənin düşüncələ lənət olsun. Nə ilə, nəyə, kimə yaxınlaşır? Aldı qırıncı ələ, indi qardaşlar gör nə edirlər. İbrahim keçir qalama. 11 yaş birinin var, 9 birinin deyil. Amma təfəkkürə var, dedi. İlm ailəsində bu ailə. İstəməyənin o ilə həsətdən öpsün. Peyğəmbər ailəsi elm ailəsində, elm. İbrahim keçir qabağa, özdə mərdanəli, qeyrət kişilik vardadır. Keçir qabağa İbrahim deyir ki, Haris, birinci məni öldür, mən qardaşımın ölümü görürüm. Məhəmməd balaca daxil, keçir qabağa İbrahim itəlib, deyir, Haris birinci məni öldür, qardaşımın ölümü görürüm. Bu cür qardaş ölümü görmüyümün yarışı dedir qardaşlar arasında. Amma Haris birinci İbrahimin başını kəsir. Sonra Məhəmmədin başı kəsir. Və başları götürdü. Başları kəsilmiş pəhəndləri fəqat çayına attı. Amma bəzi kitablar yazırlar ki, o başsız bədənlər çayda da bir-biri qucaqlamışdır. Atam özünümdir əhmi, atam özünümdir əhmi, bizi binəvayə haris, bizi binəvayə haris, dəxi vurmaz əlisilli, dəxi vurmaz əlbəsilli, nəzər et xudayə haris, nəzər et xudayə haris. Atamız ölübdür əhmet, atamız ölübdür əhmet, bizi binəvayə haris, bizi binəvayə haris. Dəxi vurmaz əlbisilli, dəxi vurmaz əlbisilli, nəzər et xudayə haris, nəzər et xudayə haris. Nə zavab zərbisilli, bu iki lətif üzərə, bizi sillən üstə silli, əxi vurmasam dübarə.
dolu bağzımız kan ile özüne ile bir nazara bu kadar tamayyül etme sitem ittifaya halis sitem ittifaya halis kala her şah atarsız kala her şah atarsız yüreği olar şikeste yüreği olar şikeste atamız ölüp yetimik atamız ölüp yetimik bize etti dasti basta bizi etme dasti basta eleyi tefayiz eleyim tefay zinda bizi xeyli zari xasta bizi xeyli zari xasta dahi vurma zulmü dövrün bizi binabaya halis bizi binabaya halis inşallah atamız ölüp direk Ya Rabbi, isteyenler dualar çoktur. İlahi sen özün
her şeyi bilensen, ne bizim xeyrimize dese, hakkımızda müstecav ol. Ne bizim zararımıza dese, bizden uzak ol. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ya Muhammed bina cemi'a ma sa'alnak bi hakkı nebiyyina ve alih ve bi hakkı fatiha. Allahümme salli ala Muhammed.